Paytaxta 68 yaşlı qadının son ümidi isə sirkə turşusu olub, istəyini gerçəkləşdirib də. Suraxan rayonunda yaşayan 68 yaşlı Ziba Alxasova sirke turşusundan zəhərlənməsi nəticəsində ölüb. Daxili İşlər Nazirliyinin saytına istinadən xəbər verilir ki, avqustun 18-də Suraxan rayonunda yaşayan Ziba Alxasova evində sirke turşusundan zəhərlənib. Xəstəxanaya yerləşdirilmiş Ziba Alxasova orada ölüb. Bir saylı kliniki tibbi mərkəzinin toksikologiya şöbəsinin müdürü Azər Maksudov bildirdi ki, Ziba Alxasova kəskin şok vəziyyətində şöbəyə gətirilib. Amma bütün səylərə baxmayaraq onun hayatını xilas etmək mümkün olmayıb. Yaxınları onun intihar məqsədi ilə sirke turşusu içdiyini bildiriblər.